Salam əziz müdavimlər. Bu videoda 2023-cü ildə ibtidai sinif müəllimlərinin müəllimlərin işə qəbulu imtahanında istifadə olunmuş riyaziyyat suallarının izahını görmüş olacaqsınız. Vaxt itirmədən indi suallarımızı izahına keçmiş olacağıq. 21-ci sualda yazılıb ki, televizorun qiyməti avtomobilin qiymətini göstərən ədədin yüzlüklər mərtəbəsindəki rəqəmin mərtəbə qiymətindən 2 dəfə çoxdur. Avtomobilin qiyməti 45.600 manatdırsa, televizorun qiyməti neçə manatdır? Avtomobilin qiymətini yazırıq bir kənardan. 45.600 manat. Bu qaldı burada. Bu bizdə oldu avtomobilin qiyməti. Sualı həll edə bilmək üçün müəyyən məsələlər bilməliyik. 1. Mərtəbə anlayışını, yüzlüklər mərtəbəsi hansıdır bunu bilməliyik. 2. Mərtəbə qiyməti anlayışını. İndi baxın. Mərtəbə vahidi nədir? Mərtəbə qiyməti nədir? Elə bu ədədin özünün üzərində işləyəcəm. 45.600. Bu ədəddən məsələn, tutaq ki 5'ə baxırıq biz. 5 mərtəbə vahididir. Amma biz mərtəbə qiymətini tapmağa çalışdıqda bu 5'in hansı mərtəbədə yerləşdiyini ilk növbədə tapacağıq. Təhlik, onluq, yüzlük, minlik. Minlik mərtəbəsində elə deyil. Mərtəbə qiymətini tapmaq üçün həmin 5'i minə vuracağıq. Bu olacaq 5000. Deməli 5'in mərtəbə qiyməti nə oldu? 5000 olmuş oldu. Daha sonra məsələn 6'ya baxmış olsaq, 6'nın mərtəbə qiymətini axtarıramsa, nə edəcəm? 6 vurulsun, baxın, təhlik, onluq, yüzlük. 6 vurulsun 100, bərabər olacaq 600'ə. Deməli, mənə lazım olan mərtəbə qiymət nədir? 600'dür. Nəyə görə məsə 600'dür? Çünki burada yazılıb ki, yüzlüklər mərtəbəsindəki rəqəmin. Yüzlüklər mərtəbəsindəki rəqəm hansıdır? 6'dır. Təklikdir, onluqdur, yüzlükdür, minlikdir, 10 minlikdir. Yüzlüklər mərtəbəsində olan rəqəm budur. Həmin rəqəmin mərtəbə qiyməti nəyə bərabər olacaq? 6 vurulsun 100'ə, o da bizə verəcək 600. Burada da yazılmışdı ki, televizorun qiyməti avtomobilin qiymətini göstərən ədədin yüzlüklər mərtəbəsindəki rəqəmin mərtəbə qiymətindən 2 dəfə çoxdur. Deməli, mən nə edəcəm? Aldığım bu qiyməti 600 vuracam 2'yə. O da bizə 1200 verəcək. Bu halda cavabımız nə olur? C variantı 1200. Və keçirik növbəti sualımıza. Yazılıb ki, yüzlüklərə qədər yuvarlaqlaşdırıb 4'ə vurduqda hasildə 2800 alınan ən böyük 3 rəqəmli ədədin rəqəmlərin cəmini tapın. Deməli, hər hansı bir ədədi biz götürüb yüzlüklərə qədər yuvarlaqlaşdırmışıq. Bu olsun bir A ədədi. Bilmirəm hansı ədəddir. Deyir, bunu 4'ə vurduqda alınan ədəd 2800'dür. İndi mən bu A ədədinin özünü ala bilərəm ilk növbədə. A bərabər olacaq nəyə? 2800 bölünsün 4'ə. Bu da bizə verir neçəni? 700. Deməli, yuvarlaqlaşdırdıqdan sonra alınan ədədim 700'dür. İndi mən nəyi tapmalıyam? Həmin bu hansı ədəddirsə, ən böyük hansı ədəddirsə, yuvarlaqlaşdıranda hansı ki onun 700 alınıb, həmin ədədi tapıb onun rəqəmlərin cəmini tapacam. Yadda saxlayın ki, yuvarlaqlaşdırıb hər hansı bir ədəd aldıqda, bundan öncəki ən böyük və ən kiçik ədədi tapmaq üçün konkret yadda saxlaya biləcəyimiz ədədlər olmalıdır. Baxın, yüzlüklərə qədər yuvarlaqlaşdırmadan söhbət gedirsə, ən böyük belə ədədi istəyirsə bizdən plus 49 yazacaq həmin ədədin üstünə. Yox, yuvarlaqlaşdırdıqdan sonra 700 alınan ən kiçik ədədi tapmamızı istəyirsə, minus 50 yazacaq. Yəni, maksimum ədədi istəyirsə 700 plus 49, minimum ədədi istəyirsə 700 minus 50. Bu şəkildə. Bu halda mənim ən böyük 3 rəqəmli ədədim hansıdır ki, onu yuvarlaqlaşdıranda 700 alınır? Üstə gələm 49'u. Ən böyük istəyir deyə. Bu da bizə verəcək 749. İndi, deməli 3 rəqəmli ədədim 749 imiş. Bunun rəqəmlərinin cəmini istəyir məndən. 7 plus 4 11, üstə 9 yanına neçə alınacaq? 20 alınacaq. Deməli, bu sualda doğru cavab oldu C variantı. Keçirik növbəti 23-cü suala. Yazıb ki, hovuzun tutumu 270 litrdir. Hovuzun 5'te 3 hissəsi doludur. Deməli, 270 litr həcmli, tutumlu bir hovuz var. Bunun 5'te 3 hissəsi doludur. Ədədi tapmaq üçün, yəni hansı hissəsi doludur onu tapmaq üçün bütöv ədədi hissə göstərən ədədə vuracağıq. 270 vurulsun 5'te 3. Davamında yazıb ki, bu hovuzun 9/4 hissəsinin dolu olması neçə litr dolu olması üçün neçə litr su boşaltılmalıdır? Gəlin görək ilk növbədə suyun hansı və ya hovuzun hansı hissəsi doludur.
270-in 5-də 3 hissəsini tapacağıq. Bunun üçün nə edirik? 270-i 3-ə bölüb 5-ə bölüb, 3-ə vurub 5-ə böləcəyik. Birbaşa 270 ilə burada 5-i ixtisar yaparsaq neçə gedəcək? 5-ə getsə 5 dəfə, 20-də 4 dəfə 54 alınır. 54 3-ə vursaq 3 dəfə 4 12 2 yazaq 1 yadda, 3 də 5 15 1 yadda 16 162. Deməli, hovuzun 162 litrli hissəsi doludur. Mənə deyir ki, 9-da 4 hissəsinin dolu olması üçün neçə litr su boşaltılmalıdır? İndi 270-in, gəlin görək 9-da 4-ü nəyə bərabərdir? İlk növdə bunu tapaq. 270-i 9-a bölmüş olsaq, burada alınacaq 30. 30-u 4-ə vursaq nə alınır? 120 alınır. Mənə deyir ki, 120 olması üçün nə qədər su boşaltmalıyam? 162-dən 120-ni çıxanda yerdə nə qalacaq? 42 qalacaq. Deməli, mən 42 litr su boşaltmalıyam ki, 120 litr su qalsın. Yəni, bütöv hovuzun 9-a 4 hissəsi. Cavabımız olur A variantı. Daha sonra 24-cü sual. Deyir ki, A bölünsün 7. Burada 9 və qalıq hissə qalır. Belə deyil, müəyyən hissədə. Deyir ki, qalıqlı bölmədə bölünən ən çox neçə ola bilər? Baxın, bunu biz budaqla bölmə kimi göstərsək daha aydın olacaq. Deməli, A bölünsün 7, qismətdə alınıb 9. Burada da qalıq alınıb. Qalıq nədir bilmirəm. İndi baxın, elə qalıq şəklində yazıram. Deməli, mən nələri mütləq bilməliyəm? Bu qalıq hissədə yazdığım ədəd nə olur olsun 7-dən kiçik olmalıdır. Maksimum bu qalığın ala biləcəyi qiymət nədir? Maksimum qiyməti 6-dır. Baxın, bu maksimum qiymətidir. 6-dan kiçik bütün qiymətlər ala bilər. Amma 7 ala bilməz artıq. Yəni, nə olur olsun böləndən kiçik olmalıdır. İndi ən çox neçə ola bilər dediyi üçün mən bu qalıqda yazdığım ədədə ilə maksimum 6 götürəcəm. A-nın maksimal qiymətini istəyirsə, A bərabər olacaq nəyə? Bölən vurulsun qismət plus qalıq. Yəni 7 vurulsun 9 plus 6. Bu da bizə neçəni verir? 7 dəfə 9 63 plus 6 bizə verəcək 69. Bu halda bölünənin, yəni A-nın ala biləcəyi ən böyük qiymət oldu 69 C variantı. Növbəti 25-ci sualda yazıb ki, 2 ədədin fərqi 196-dır. Azılanı 34 vahid azaldıb, çıxılanı 34 vahid artırsaq, fərq neçə olar? Çalışın, ümumiyyətlə bu tip riyazi sualları həll etdikdə mütləq şəkildə sizə verilənləri qeyd edəsiniz. Daha rahat görə bilmək üçün çox da şifahi hesablamağa qaçmayın. 2 ədədin fərqi 196-dır. Ədədlərimdən biri A olsun, biri B. Yəni, A-dan B çıxanda alınır 196. Deyir ki, azalanı, yəni A-nı 34 vahid azaldıb. Çıxılanı, yəni B-ni 34 vahid artırsaq fərq neçə olar? Deməli, ilk növbədə azalanı 34 vahid azaldıram. Yəni A-nı 34 vahid azaldıram. Olur A-34. Sonra da isə çıxılanı 34 vahid artıram. Çıxılan B-dir. 34 vahid artırsam nə olacaq? B plus 34 olacaq. Deyir, bu zaman fərq necə olar? Azalanın budur, çıxılanın budur. Gəlin bir-birindən çıxaq. A-34 çıxılsın, B plus 34. Mötərizənin içində çıxırıq ki, bu mənfi işarə bu işarələrin əksini dəyişdirəcək. Bərabərdir nəyə? Daha sadə yazacağım. A-34 çıxılsın B. Baxın, bu mənfi bu plusu mənfi eləyəcək. Minus 34. Buradan nə alınır? A-B minus 68-ə. Deyir, bəs bu zaman fərq neçə olar? Mən A-B-nin qiymətini bilirəm. 196-dır. Gətirib burada yerinə yazacağım. 196 çıxılsın 68-də mənə 128 vermiş olacaq. Deməli, doğru cavabımız oldu. Bu sualda da məhz B variantı. 26-cı sual. Deyir, 3 ardıcıl cüt ədədin cəminin 3-də 2 hissəsi 108-ə bərabərdir. Bu ədədlərdən ən böyüyünün 4-də 3 hissəsini tapın. Baxın, ardıcıl cüt ədədlərdən söhbət gedirsə, mütləq şəkildə siz 2x götürməlisiniz bu ədədi. İxtiyarı birincinin. X götürə bilməzsiniz. Çünki x-in tək və cüt olduğunu bilmirsiniz. Amma 2-yə vurduqda cüt ədəd alındığı üçün istənilən halda bu ədədim cüt ədəddir. Ona görə cüt ədəd istəyirsə 2x yazacaqsınız. Yox, tək ədəd istəyirsə 2x minus 1 yazacaqsınız. Yenə x yaza bilməzsiniz. Çünki x-in tək və cüt olduğunu bilmirsiniz. Amma 2x-in cüt olduğunu bilirsiniz 100%. Çünki 2-yə vurmuşam. Cüt ədəddən 1 vahid çıxanda yenə nə alınacaq? Tək ədəd alınacaq. Ona görə 2x minus 1 bizdə nə olacaq? Tək ədəd olmuş olacaq. Bunu bildik. İndi, deyir ki, 3 ardıcıl cüt ədəd. İlk cüt ədədim 2x-dir.
Ardıcıl cüt ədəddən söhbət gedirsə, cüt ədədlərim hansılardır? 2-dir, 4-dür, 6-dır, 8-dir. Gördünüz 2 var, 2 var da artır. 2-yə bölünən ədədlər cüt ədədlərdir. Və 2 var, 2 var da arta gedəcək. İndi baxın. Burada ən kiçik 2x-dir. Növbətdə 2 vahid artırsam nə olacaq? 2x plus 2. Bir daha 2 vahid artırsam nə olacaq? 2x plus 4. Deyir ki, bu 3 dənə cüt ədədin cəmi. Toplayırıq hamısını. 2x, 2x və 2x 6x verəcək. 2, 4 plus 6. 6x plus 6 oldu bu üçünün cəmi. Deyir, cəminin 3-də 2 hissəsi 108-dir. Yəni 6x plus 6-nın 3-də 2 hissəsi neçə olacaq? Bərabər olacaq 108-ə. Bu tənlikdən gəlin x tapaq. Deməli, baxın nə edirəm? 2-yə vurub 3-ə böləcəm. Birbaşa əvvəl 2-yə vururam. Nə alınır? 12x plus 12 bölünsün 3 bərabərdir 108-ə. 3-ə bölsək 12x, 3-ə bölsək 4x, 12-ni 3-ə bölsək 4 bərabər olur 108-ə. İndi buradan 4x bərabərdir. Bu 4-ü atıram sağ tərəfə. Sağ tərəfdən da işarəsi dəyişəcək, axı mənfi olacaq. Müsbətsə çevirəcək, mənfi olacaq. 108-dən 4 çıxanda olur 104. İndi x tapmaq üçün 104-ə böləcək 4-ü. X buradan bərabər olacaq. Onun içində 4. Bizdən isə 2 dəfədir. 2 dəfə 4, 8. 24-də də 6 dəfə. Oldu 26. Bizdən nə istəyir? Bu ədədlərdən ən böyüyünün 4-lük hissəsini tapın. Baxın, x məndə cüt ədəddir, bəli, heç bir problem yoxdur. Amma mənim ən kiçik cüt ədədim hansıdır? 2x-dir. Bu verilmiş şərt daxilində. Ən böyük cüt ədədim hansıdır? 2x plus 4-dür. Ən böyüyünü istəyir bizdən. Gəlin hesablayaq. Deməli, 2x plus 4 verilmiş şərt daxilində ən böyük cüt ədəddir. 2 vurulsun, x-in qiyməti 26-dır. Plus 4. 2-ni 26-ya vuranda 52, üstə 4 gələndə 56. Bunu bildik. Ən böyük cüt ədədimiz verilmiş şərt daxilində 56-dır. Deyir, 56-nın 4-də 3 hissəsini tapın. 56 nə edəcəm? Hissə göstərəndə də vuracam. Yəni 4-də 3-ə. 56-nı bölsək 4-ə. Neçə alınacaq? 14. 14 3-ə vursaq 30. 14-də o 42. 30, 12-də o 42. Deməli, cavabımız nə oldu? 26-da B variantı olmuş oldu. Növbəti keçirik 27-ci suala. Deyir, şagird evdən dayanacağa 15-də 8 saata, dayanacaqdan məktəbə bundan 6-da 1 saat az vaxta gedir. O evdən məktəbə neçə dəqiqə gedir? Biz ilk növbədə son nəticədə bizdən sualı dəqiqə ilə istəyir deyə bəri başdan saatları dəqiqəyə çevirəcək. Deməli, şagird bu evdir, evdən gəlir dayanacağa. Tamam, bura. Dayanacaqdan da məktəbə. Gələcək bu hissəyə. Evdən dayanacağa 15-də 8 saat hərəkət edir. İndi baxın, mənim 1 saatım neçə dəqiqədir? 60 dəqiqədir. Bəs 15-də 8 saatım neçə dəqiqədir? Tənasüblə yazırıq, elə deyil bunu. X bərabər olur, çarpaz vəziyyətdə vuruq bu şəkildə. X buradan bərabərdir. 15-də 8 vurulsun 60-a. İxtisarlarımızı aparırıq. Burada alınır 4, 4 8, 32. 32 dəqiqə. Deməli, mənim evlə dayanacaq arasındakı məsafəm 32 dəqiqəlik məsafədir. Daha sonra yazılıb ki, dayanacaqdan məktəbə bundan 6-da 1 saat nə edir? Az vaxta gedir. İndi, nə edə bilərik burada? Baxın, 6-da 1 saatı 6-da 1 saat az vaxta gedir. İlk növbədə bu 6-da 1-i yenə dəqiqəyə çevirəcəm. Deməli, mənim 1 saatım 60 dəqiqə idi. 6-da 1 saatım x dəqiqədir, elə deyil. Buradan x-imiz birbaşa çarpaz vursaq nəyə bərabər olacaq? 10-a. Deməli, 10 dəqiqə az vaxta gedir dayanacaqdan məktəbə. 32 dəqiqə buradaydı, 10 dəqiqədə daha az vaxta gedirsə 22 dəqiqə oldu burada. 32 plus 22 bizə neçəni verəcək? 54-ü vermiş olacaq. Deməli, evdən məktəbə qədər 54 dəqiqə getmiş olur. Cavab olur D variantı. 28-ci sual. Bərabərsizliyin ən böyük natural həlli ilə ən kiçik natural həllinin hasilini tapın. İlk növbədə bu bərabərsizliyi bir kənardan yazıram. 28 kiçikdir 5x plus 4. O da kiçik bərabərdir 44. İstəsək bu bərabərsizlikləri ayrı-ayrıqda parçalayıb 2 dənə bərabərsizlik şəklində yaza bilərik. O da mümkün, amma biraz vaxt itkisi olacaq deyə birbaşa bu bərabərsizliyin üstündə həll edəcəm. Çox da mürəkkəbə qaçmırıq.
Baxın, işarəni bizdə məsələn burada plus 4 elə deyil. Mən bu plus 4'ü sola və ya sağa keçirdikdə nə olacaq? İşarə əksinə dəyişəcək. Bunu mütləq bilmək lazımdır. 4'ü indi sola və sağa atdıram. O zaman nə olur? 28-dən 4 çıxanda olur 24. 24 kiçikdir 5x-dan. O da kiçik bərabərdir nədən? 4'ü atıram sağa, yenə müsbət mənfi olacaq. 44-dən 4 çıxanda 40. Artıq rahatlıqla x-a müəyyən qiymətlər verə bilərəm. Baxın, x-in qiyməti 4 olsa əgər, tutaq ki, 4 də 5, 20. Axı 24 20-dən kiçik deyil. Deməli, x-in qiyməti 4 ola bilməz. Bu halda x-in minimal qiyməti olacaq 5. 5 də 5 bizə 25'i verəcək. 24 25'dən həqiqətən kiçikdir. Deməli, x-in minimal qiyməti olur 5. Bunu yazdım, qaldı burada. Maksimal qiyməti nə olacaq? Baxın, maksimal qiymət 9 ola bilməz. 5 və 9 bizə 45'i verər. 45 40'dan kiçik bərabər deyil. Bu doğru deyil. Deməli, x-in maksimal qiymət nədir? 8'dir. 5 dəfə 8 40'ı verir. 40 40'dan kiçik bərabərdir. Ən azından baxın, bu bərabər işarəsi. Burada belə bir xəttimiz var axı. Bu ödəyir. Ödəyirsən, mən birbaşa, baxın, bu şərti də yaza bilərəm. O halda x-in maksimal qiyməti oldu 8. Nə yazılmışdı? Ən böyük natural həlli ilə ən kiçik natural həllinin hasilini tapın. 5 dəfə 8 bizə neçəni verəcək? 40'ı verəcək. Cavabımız olacaq 28'də A. 29. Deyir, bu tənliyini həll edin, ifadəsinin qiymətini tapın. Deməli, biz buradan x-i tapacağıq. Daha sonra x-i gətirib burada yerinə qoyacağıq. Yazıram. 52 bölünsün 4x plus 1 plus 27 bərabərdir 31'ə. İlk növbədə bu 27'ni atırıq sağ tərəfə. 52 bölünsün 4x plus 1 mötərizənin içində 31'dən 27 çıxanda qalacaq 4. Daha rahat başa düşəsiniz deyə bunu necə yazırsınız? Baxın, 52 bölünsün 4x plus 1. Kəsir formasında yazdıqda daha rahat görəcəksiniz nüansları. İndi baxın, sanki bu nə deməkdir? 4 1-də 4 deməkdir. Eyni bu qaydada. Çarpaz vəziyyətdə vurursunuz. Baxın, 4x plus 1 4'ə vurursunuz, 1'i də 52'yə vurursunuz bu qaydada. Çarpaz vəziyyətdə. İndi bu zaman nə alınır? 4x plus 1'i 4'ə vurduqda alınır 16x plus 4 bərabərdir. 1'i 52 vuranda 52. Buradan 16x bərabərdir. 52'dən 4 çıxanda 48. X də buradan bərabərdir. 48 16'ya bölünürsə alınır, 3 alınır. X-in qiyməti 3 oldu. Deyir ki, ifadəsinin qiymətini tapın. Artıq bu hissəni silirəm. Buradan işləyəcək indi. 5 vurulsun 26 plus 15x plus 3 bərabər olacaq. 5 vurulsun 26 plus 15 vurulsun. Biz bu ikisinin yerinə 3 demişdik. 3 tapmışdıq. 3 plus 3. Yenə bərabərdir. Deməli, 15'i biz 3'ə vuranda birbaşa yazıram hələ ki 26 plus 45 plus 3. 26 ilə 45'in cəmi bizə neçəni verəcək? Bu bizə verəcək 60, 11, 71. 5 vurulsun 71 plus 3'ə. 5 dəfə 1 5, 5 dəfə 7 35. Deməli, burada nə alınır? 355 plus 3'də bizə verəcək 358'i. O da hansı variantdadır? O da bizdə C variantına verilib. Mən biraz uzun uzadı yazıram. Diqqətli olasınız deyə, yəni hər hansı bir nüans qaçırmayasınız deyə. Siz bu qədər vaxt itirmənizə ehtiyac yoxdur. Yəni maksimum sürətlə hesablamağa çalışın. Keçirik 30-cu suala. 30'da yazıb ki, düzbucaqlı üç bucağın məlum olmayan birinci bucağı məlum bucağının 3'də 1 hissəsindən 18 dərəcə artıqdır. Məlum olmayan ikinci bucağın üç bucağın ümumi daxili bucaqlarının cəminə nisbətini kəsr ilə ifadə edin. Düzbucaqlı üç bucaq nədir? Baxın, budur. İlk növbədə bunu seçək. Düzbucaqlı üç bucaqdan söhbət gedirsə, məlum məsələ düzbucaq neçə dərəcədir? 90 dərəcədir. Mən buranın 90 dərəcə olduğunu bildim. Sonra üçbucaqların daxili bucaqlarının cəminin də 180 dərəcə olduğunu bilirəm. Yəni düzbucaq, yəni 90 dərəcə plus bu olsun A, bu olsun B. Plus A plus B bərabərdir 180 dərəcə. Buradan A plus B bərabər olur neçəyə? 180 çıxsın 90 90'a. Bunu bildik. Sonra yazıb ki, düzbucaqlı üçbucağın məlum olmayan birinci bucağı məlum bucağının 3'də 1 hissəsindən 18 dərəcə artıqdır. Baxın, məlum olan hansıdır, məlum olmayan hansıdır? Məlum olmayanlar A və B'dir. Məlum olan 90 dərəcədir. Çünki bu düzbucaqlıdırsa bunun 90 dərəcə olduğunu bilirik. Deyir ki,
Məlum olmayan birinci bucağı hər hansı birini götürək. A və ya B fərqi yoxdur. Məlum bucağın 3/1 hissəsindən 18 artıqdır. Məlum olan bucaq 90-dır. Bunun 3/1-dən 18 artıqdır. 90-ın 3/1 bizə verəcək 30-u. Üstə 18 yanında alacaq 48. Deməli, bucaqlarından hər hansı biri də oldu 48. Elə buradan yazıram. Mənə deyir ki, bəs ikinci məlum olmayan bucağı tapın və kəsrlə ifadə edin. Baxın, A-nı mən 48 tapdım. 48 plus B bizə 90-ı veribsə, B də burada nəyə bərabərdir? 90 çıxsın 48, yəni 42. Deməli, digərdə 42 dərəcədir. Davamında yazılıb ki, məlum olmayan ikinci bucağın üçbucağın ümumi daxili bucaqlarının cəminə nisbətini kəsrlə ifadə edin. Daxili bucaqların hamısının 180 olduğunu bilirdim. Kəsrlə ifadə etməyə çalışsam, neçə dərəcə almışdım? 48 dərəcə almışdım. 48 bölünsün 180 almış olacaq. İndi mən burada ixtisarlarımı aparsam, bu neçə ixtisar gedəcək? 6 ixtisar apara bilərəm, yenə gedəcək böyük ehtimal. 8 qalacaq, burada neçə qalacaq? 30 və təbii ki, burada 2 ixtisar aparsaq 15-də 4 alınmış olur. Deməli, kəsr formasında nə alındı? 15-də 4 B variantı alınmış oldu. 31-ci sual. Fiqurun sahəsi neçə kvadrat desimetrdir? Baxın, fiqurun sahəsi neçə kvadrat desimetrdir? Desimetrdə ifadə etməliyik cavabı. Nə olur olsun. Çünki bizdə burada nə yazılıb? Metr yazılıb. Metri desimetrə çevirmək lazım olacaq. İşimiz rahat olsun deyə biz nə edəcəyik? Baxın, bunu hissələrə falan bölüb sahə hesablamayacağıq. Birinci bütöv şəkildə bu verilmiş düzbucaqlının sahəsini tapacağıq. Daha sonra ondan bu kəsik 2-dən hissəm var. Bu hissə ilə, baxın, buradakı bu kiçik hissə mənə lazım deyil. Onları çıxacaq. Deməli, düzbucaqlının sahəsi nəyə bərabərdir? S düzbucaqlı bərabərdir. A vurulsun B. Yəni n vurulsun uzun. İndi mənim enim 10 metrdir. 10 metri ilk növbədə desimetrə çevirəcəm. Baxın, mənim 1 metrim 10 desimetrdir. Bəs mənim 10 metrim neçə desimetr olacaq? Nə edirdik? Çarpaz vururduq, elə deyil buradan x tapmaq üçün. X buradan bərabərdir 100-ə birbaşa. 100 desimetrə. Deməli, məndə n olduğu 100. 100 desimetr. Vurulsun. Uzunum 21 metrdir. Eyni qaydada. 1 metrim 10 desimetrdirsə 21 metrim də 210 desimetrdir. Bu zaman sahəm nə alınır? 210 arxasına 2 0. 21.000 desimetr, kvadrat desimetr alınır. Amma cavab D variantı deyil, təbii ki. Çünki baxın, bu hissələr mənə lazım deyil. Bunları çıxmalıyam. Gəlin, indi onları hesablayaq. Deməli, baxın, məndə birinci bunun sahəsini hesablamağa çalışsam. Bilirəm ki, bu hissə eni 4-dür. Bəs uzunu nəyə bərabərdir? Bütöv bu hissəm 21 idi, elə deyil. Çünki qarşı tərəflər bir-birinə bərabər olur. 21-in 7-si burada, 6-sı burada. 7 plus 6 bizə neçəni verir? 13-ü. 21'e tamamlamaq üçün nə lazımdır? Burada 8 lazımdır. Baxın, 3 hissəyə bölmüşəm. 7, 8, 6 sanki. Deməli, burada 8-dir. O halda 4 vursun 8 şəklində hesablayacağıq. Mənim 4 metrim neçə desimetr olacaq? 40 desimetr olacaq, elə deyil. Yəni 40 vurulsun 8 metrin də 80 desimetr olacaq. Bu bizə verəcək neçəni? 320'ni. Daha doğrusu 3200'ü. 3200 desimetr bunun sahəsi. Buraya yazıram ki, yaddan çıxmasın, qalsın orada. İndi keçirik bu hissəyə. Mənim 1 metrim 10 desimetrdir. Baxın, n 1 metrdir, uzun 2 metrdir. N vurulsun. 1 metrim 10 desimetr olduğu üçün 10 yazıram. 2 metrim neçə desimetrdir? 20 desimetrdir. Vurulsun 20. Bu bizə verir 200'ü. Deməli, 200 desimetrdə oldu bunun sahəsi. 21.000'dən mən nə edəcəm? Bu ikisinin cəmini çıxacam. 3200'ün üstə 200 gəlində 3400. 21.000 çıxılsın 3400 desimetr. Bu bizə neçəni verəcək? Bu da bizə 17.600 verəcək. Deməli, cavabımız olacaq A variantı. Çox diqqətli olun, yəni 21'i tapan kimi götürsəz yanlış olmuş olardı. 32-ci sual. Bir geyim mağazasında köynəklərin satışında 3+1 aksiyası keçirilir. Bir köynəyin qiyməti 7 manat 50 qəpikdirsə, kassaya 70 manat ödəniş edən alıcı ən çoxu nə qədər köynək əldə etmiş olacaq? Deməli, baxın, başa düşməli olduğumuz nüanslardan biri də 3+1 aksiyası keçirilir. Bu deməkdir ki, 3 dənə alırsınız,
üzərində biri hədiyyə olunur. Yəni siz 3 dənənin pulunu ödəyirsiniz və onun əvəzinə 4 dənə əldə etmiş olursunuz. Bu halda gəlin görək biz nə qədər pul xərcləyə bilərik bu şəkildə paketlər formasında onu almağa çalışsaq. Baxın, mən bilirəm ki, bir köynəyin qiyməti 7 manat 50 qəpikdir. İndi mən bir paket alıramsa, bir paketdə nə qədərdir? 3 plus 1, 4 dənədir. Amma mən 4 dənənin 3-ün pulunu verəcəm. Deməli 7 manat 50 qəpik vurulsun 3. Bu bizə neçə verəcək? 0, 5, 1 yadda, 21, 1 yadda 22. Deməli bu bizə verəcək 22 manat 50 qəpik. Deməli siz bir paket aldıqda neçə dənə köynək olur bir paketdə? 4 dənə köynək olur. Bir paket aldıqda 22 manat 50 qəpik ödəyirsiniz. Eyni formada hesablayacağıq. Davamında bəs tənliyi necə qura bilərik? Baxın, əslində başlanğıcdan da belə bir tənlik qura bilərdik. Biz bilirdik ki, tutaq ki, x ədəd köynək alınıb. Bir köynəyin qiyməti nə qədərdir? 7 manat 50 qəpikdir. 7,5. 7,5-i vuracaqdıq x-a, bərabər edəcəkdik neçəyə birbaşa? 70-ə. 70 manata. Buradan x-i tapıb, üzərinə hər 3 köynəyə görə bir dənə əlavə olunduğu üçün o birləri əlavə edə bilərdik. Sadəcə bu birləri müəyyən qədər itirə bilərsiniz deyə paket şəklində getmək də nisbətən rahat olacaq. Böyük ehtimal burada tam qiymət alınmayacaq, amma bizə ehtiyac da olmayacaq. Çünki maksimum ən çoxu nə qədər ala biləcəyini soruşur. Yəni konkret bir qiymət istəmir bizdən. İndi biz bilirik ki, bir paket üçün mən nə qədər xərcləyirəm? 22 manat 50 qəpik pul xərcləyirəm. Neçə paket olacaq məndə ümumilikdə? X. Bilmirəm neçə paketdir. Və son nəticədə 70 manat ödəmiş olacaq. Burada mən nə edəcəm? X bərabər olacaq 70 bölünsün 22 onda 5. İndi iş növbədə bunu tapdıq. Buradan təxminən neçə paket alınır? Bu 4 dəfədən azdır. 3 tam onda neçə salınır, elə deyil. 3 paket alınacaq təqribi olaraq. Bu 3 paketin də hərəsindən neçə dənə bizdə köynək var idi? 4 dənə köynək var idi. Deməli mən 3-ü 4-ə vuranda nə alınacaq? 12 alınmış olur. Bu halda biz deyirik ki, ən çox neçə ədəd köynək ala bilər? 12 ədəd köynək ala bilər. Cavab olacaq D variantı. Növbəti suala baxırıq. Yazıb ki, şəkildə müxtəlif perimetrə malik 3 kvadrat təsvir olunmuşdur. Qırmızı xətlərlə çərçivələnmiş fiqurun perimetrini tapın. Qırmızı xətlərlə çərçivələnmiş fiqurun perimetri. Deməli, biz hansı hissəni tapmalıyıq? Bu qırmızı xətlər olan hissəni tapmalıyıq. Görək, ora nə qədərdir? Baxın, bu xətlər onu göstərir ki, bunlar qarşı-qarşıya, yəni bunlar bərabərdir. Yəni bir xətli olanlar bir-birinə bərabərdir. Bu iki xətlər onu göstərir ki, bunlar da bir-birinə bərabər ölçüdədir. Məsələn, birinci baxaq, bu P bərabərdir 40-dan. Yəni perimetr 40 cm-dir. Perimetr nəyə bərabərdir? 4 tərəfin cəminə. Və burada bunların kvadrat olduğunu mən bilirəm. 3 kvadratdan söhbət gedir. Bunların kvadrat olduğunu bilirəmsə, deməli bunların hər tərəfi nədir bərabərdir? A, bu şəkildə hələ ki götürürəm. Deməli, perimetr nəyə bərabər olacaq? Kvadratın perimetri 4A-ya, 4-ünün cəmini. Bu zaman 4A bərabərdir neçə? 40-a, A bərabərdir 10 cm. Mən bilirəm ki, birinci yuxarıdakı kvadratın tərəfi 10 cm-dir. 10 buradır, 10 buradır bu qaydada. Baxın, bu ikisi bu şəkildə xətt göstəribsə, bu deməkdir ki, sol tərəflə bu sağ tərəf bir-birinə bərabərdir. Yəni tam ortadan bölünüb. Yəni 5 buradır, 5 buradır. Eynən bütöv bura 10'dur sol tərəf. Amma yenə baxın eyni qaydada ikisi bir-birinə bərabər olduğu üçün 5 buradır, 5 də buradır. Bunları bildik. Növbəti hissəyə keçirik. Məsələn nəyə tapaq? Bu kiçik kvadrat yəni tapaq. Perimetri nə qədərdir? 24'dür. Yenə eyni qaydada 4 aynı hesablayırıq. Çünki bütün tərəflər kvadrat olduğu üçün bir-birinə bərabər olmalıdır. Deməli 4A bərabərdir 24'ə. Buradan A bərabərdir 6'ya. Deməli A 6'dırsa bura 6'dır. Baxın yenə bərabərdir bu hissələrim. Tam ortadan bölünüb. 3 buradır, 3 buradır. Yenə 3 buradır, 3 buradır. Daha sonra böyük kvadratı hesablayırıq. Onun da perimetri 48'dir. Yəni 4A bərabərdir 48'ə. A bərabərdir 12'yə. Bu halda deməli baxın bura 12'dir. Daha sonra digər hissələri indi hesablayacağıq. Məsələn bu hissə nə qədərdir, digər hissələr nə qədərdir, onları tapacağıq. Mən bilirəm ki, qarşı-qarşıya bunlar kvadratda bir-birinə bərabərdir. 5 buradır. Bütöv 12'dir. 5'i burada atsa bura qalır 7'si. Daha sonra baxın yenə 5 burada axı bu ikisi bir kvadratdır. 12'dən 5 çıxanda 7 qalır. Bura oldu 7. İndi daxildəki hissələri silirəm ki, işimiz daha rahat olsun. Yəni mürəkkəbləşdirməyək işimizi. Bunları çəkdik. Bizdə nə qaldı? Bir dənə baxın bu 2 dənə hissə qaldı.
Bunları tapmağa çalışacağıq indi. Deməli, bütöv buranın 12 olduğunu bilirəm. Buranın da 6 olduğunu bilirəm. Baxın, bu orta hissənin 6 olduğunu bilirəm. 12-dən 6 çıxan nə qalır? Geri 6 qalır. Deməli, baxın, bu tərəflə rəngimiz dəyişəcəm. Yaşılla göstərəcəm. Bu iki tərəfin cəmi nəyə bərabərdir? 6-ya bərabərdir. Yəni, bu şəkildə göstəririk. Və keçib indi bu fiqurun perimetrini hesablayacağıq. Elə bir tərəfdən başlayıb hesablayacağım. 5, 15, 25, 30, 37. Daha sonra biz buranı hər iki 3 olaraq götürürük. 40, 6 burada, 46 bu ikisinin cəmi şəklində. 46, 6 burada 52, 3 burada 55. Daha sonra 12 burada 67, 7 burada 74 santimetre almış olur. Ümid edirəm hər hansı bir hesab səhv etmədik. Bu halda hər hansı bir problemimiz olmuş olmayacaq. Sadəcə hesablayarkən diqqətli olmalısınız. Bir probleminiz olmamalıdır. Hesab səhv falan etməməlisiniz. Və təbii ki, işarələrin mənasını bilməlisiniz. 1. Perimetr hər hansı bir fiqurun kənar xətlərinin uzunluğudur. Dövlətin sərhədləri onun perimetridir. Otağın kənar xətləri onun perimetridir. Sahə dedikdə bəli bu nəzərdə tutulur. Bütöv hər yeri. Amma mən sadəcə perimetr deyirəmsə, baxın, yaşıl xətlərin uzunluğu nəzərdə tutulur. Daha sonra, baxın, bu işarələr onu göstərir ki, bu 3 dənə xətt bir-birinə bərabərdir. Məsələn, bu düz xəttlər, kiçik düz xəttlər onu göstərir ki, baxın, bu 4 tərəf bir-birinə bərabərdir. Bunları bilsəz, elə də ciddi bir problem qalmış olmur. 34-cü sual. Yazıb ki, düzbucaqlının uzunluğu 14x plus 27 santimetrdir. Perimetri 328'dir. P bərabərdir 328'e. Bu düzbucaqlının uzunluğu ilə eninin fərqinin 2 olduğunu bilərək eninin rəqəmləri cəmini tapın. Bilirəm ki, uzunu ilə eninin fərqi 2'dir. Deməli, 14x plus 27 bunun nə idi? Uzunudur. Bundan eni çıxanda nə alınır? 2 alınır. Deməli, n buradan nəyə bərabərdir? N bərabərdir 14x plus 27 çıxılsın 2'yə. Yəni, n bərabər olacaq 14x plus 25'ə. Bunu bilirik. Perimetri necə hesablanır? Düzbucaqlının perimetri bərabərdir. Yəni, P düzbucaqlı bərabərdir. 2 vurulsun A plus B və ya M plus uzun. Buradan düzbucaqlının perimetri 328'dir. 328 bərabərdir. 2 vurulsun. Məndə uzun budur. N də budur. Bu ikisinin cəmi. Yəni 14x plus 27 ilə biraz bunu böyüdək. Plus 14x plus 25'in cəmi. İndi baxın, hər tərəfi 2'yə böləcəm. Buradan nə alınır? 1, 12'də 6, 164 alınır. Deməli, daha sonra bərabərdir 14x, 14x, 28x, 27 və 25. Bu da bizə verir 52'ni. Digər tərəfdən 28x bərabərdir 164'dən biz burada nə çıxacaq? 52'ni çıxmış olacaq. 2, 112 alınmış olacaq bu da. X də burada nəyə bərabərdir? 4 dəfə alınırmı? Bəli, 4 dəfə alınır. Deməli, x-in qiyməti oldu 4. Bizdən nəyi tapmamız istəyir? N-nin rəqəmləri cəmini tapın. N bizdə hansı idi? Baxın, bu idi. Gəlin, N-nin uzunluğunu tapaq. İlk növbədə, yəni N nə qədərdir onu tapaq. 14x plus 25'dir. Bərabərdir. 14 vurulsun. X 4 idi. 4 plus 25. Bu da bərabər olacaq. 14 4'e vuranda 56 plus 25. Bu bizə verəcək 81'i. Rəqəmlər cəmi neçə olar? 8 plus 1 9 olar. Cavab olur bu sualda da C variantı. Və biz keçirik 35-ci suala. 35-ci sualımız yaş məsələlərlə bağlıdır. Yazıb ki, 8 il əvvəl Ömərin yaşı Arzunun yaşından 2 dəfə çox idi. Baxın, gəlin hissə quraq. Yazılıb ki, 8 il əvvəl Ömərin yaşı Arzunun yaşından 2 dəfə çox idi. Ömərin yaşı olsun Ö, Arzunun yaşı olsun A. 8 il əvvəl Ömərin yaşı nə qədər idi? Baxın, əvvəl deyirsə çıxıram, sonra deyirsə üstə gəlirəm. 8 il əvvəl Ömərin yaşı Ö minus 8 idi. Arzunun yaşı isə A minus 8 idi. Deyir, bu halda 8 il əvvəl Ömərin yaşı Arzunun yaşından 2 dəfə çox idi. Yəni, bu sol tərəf sağdan 2 dəfə böyükdür. Mən nə edəcəm? Ya sol tərəfi 2'yə böləcəm, bunları bərabərləşdirəcəm. Ya da sağ tərəfi 2'yə vurub daha sonra bərabərləşdirəcəm. Çünki sol tərəf sağdan böyükdür. O zaman nə alınır? Ö çıxılsın 8 bərabərdir 2A minus 16'ya. Biraz da sadələşdirirəm. Ö minus 2A bərabər olacaq mənfi 8'ə.
Buradan da tərsinə yazıram. 2A minüsü bərabərdir. Mənfiyə bölürəm. 8. İndi baxın, bir şey diqqət yetirin. Nəyə görə Ö və A hərflərindən istifadə etdim? Əgər X, Y yazmağa çalışsa, sonda ailəm bir-birinə dəyəcəkdi. Ailəm bir-birinə dəyəcəyi üçün siz bilməyəcəydiniz, nəyə X demişsiniz, nəyə Y demişsiniz, bunları tapa bilməyəcəydiniz, çətin olacaqdı. İndi isə artıq bilirik ki, adsa arzudur, ödüsə Ömərdir. Tənliyimizin birini qurduq. Keçirik davamına. Deyir, Ömərin indiki yaşının, yəni Ö-nün, Arzunun 2 il sonraki yaşından 5 vahid çox olduğu məlumdursa. Deməli, Arzunun 2 il sonraki yaşı dedikdə nə edirdik? Üstə gəlirdik. Arzunun 2 il sonraki yaşı A plus 2-dir. Deyir, Ömərin indiki yaşının Arzunun 2 il sonraki yaşından 5 vahid çox olduğu məlumdursa. Deməli, sol tərəf sağdan 5 vahid çoxdur. Mən bunları bərabərləşdirmək üçün sağın üstə 5 gələcəm ki, bunlar bərabərləşsin. Bu zaman nə alınır? Ömər çıxısın Arzunu atıram sol tərəfə. Bərabərdir 7-yə. İndi necə edə bilərəm? Baxın, 2 dənə tənlik var. Əvəz etməklə də olar, 6-6 toplamaqla da olar. Hansını istəsəz hesablaya bilərsiniz. Ömərin indiki yaşının rəqəmlər cəmini tapın. Deyir, ən rahat əvəz etməlidir. Gəlin yazaq. Deməli, Arzunu Ömərlə əvəz edib burada gətirib yerinə yazacaq. Bu halda Arzu bərabərdir buradan. Sanki Arzunu sağa atıram, 7-ni sola. Ömər, bu şəkildə yazacaq elə birbaşa. Ömər çıxılsın 7 bərabərdir Arzuya. Yəni Arzunun yaşı budur. Ö çıxılsın 7-dir. Gətirib bu tənlikdə yerinə qoyacağım. Buradan Ömərin yaşını tapacağıq. 2 vurulsun. Arzunun yaşı nədir burada? Ö minus 7-dir. Ö minus 7 çıxılsın Ö. Bərabərdir 8-ə. Sadələşdirirəm. 2Ö çıxılsın 14. Çıxılsın Ö. Bərabərdir 8. Buradan 2Ö'dən ön çıxanda Ö qalır. Yəni Ömər bərabər olacaq. 14 atıram sağ tərəfə, elə deyil. 14-ün üstə 8 yəni 22. Deməli, Ömərin yaşı nə oldu indi? 22 oldu. Mənə deyir ki, indiki yaşın rəqəmləri cəmini tapın. 2 plus 2 ilə bizə neçə verəcək? 4'ü verəcək. Cavab olacaq məhz bu sualda da D variantı. Keçəcək 36-cı suala. 2 bitişik çevrənin ətrafına düzbucaqlı çəkilmişdir. Çevrələrin daxilinə çəkilmiş qırmızı rəngli xətlərin ümumi uzunluqları cəmi A-dırsa, bu üçünün ümumi cəmi A-dır. Baxın, bu bir çevrə də elə deyil. 2 bitişik çevrənin ətrafına düzbucaqlı çəkilmişdir. Çevrələrin daxilinə çəkilmiş qırmızı rəngli xətlərin ümumi uzunluqları cəmi A-dır. 1, 2, 3, 3 dənə fiqurdur. Baxın, bunlar onsuz da bilirəm ki, diametrdir. Çevrənin mərkəzindən keçən və onun 2 dənə nöqtəsini birləşdirən düz xətt diametrdir. Bu isə radiusdur. Çevrənin mərkəzindən digər bir nöqtəsinə qədər olan məsafə isə biz radius demiş olacağıq. Bunları bildik. İndi məndə baxın, bu 3 dənə radiusun cəmi nədir? A-dır. Üçünün bir yerdə cəmi. Deməli, tək bir dənənin cəmini tapmaq üçün mən nə edəcəm? Hamısının cəmi A-dır. A bölünsün 3 yazacağım. A bölünsün 3 nəyə bərabərdir? R-ə. R hansıdır? Budur. Radiusdur. Bunu bildik. Daha sonra deyir, çevrələrin daxilinə çəkilmiş qırmızı xətlər, bunu bildik. Bu çevrələrin ətrafına çəkilmiş düzbucaqlının sahəsinin tapılmasına dair ifadə yazın. Yəni, rəngimizi dəyişim. Bu kənardakı düzbucaqlı var, hansı ki, baxın, indi qırmızı rəngdə göstərdim. Mən bunun sahəsini tapmalıyım və buna uyğun ifadə yazmalıyım. Hər halda qiymətlər məlum deyil deyə tam cavab tapa bilmərəm. Deməli, nə edəcəm? İfadə tapacağım. Düzbucaqlının sahəsi nəyə bərabərdir? S düzbucaqlı bərabərdir. N vurulsun uzuna. Deməli, mən nə etməliyəm? N-dən uzunu tapmalıyım. Baxın, mən bilirəm ki, mərkəzdən keçən düz xətt nədir? Diametrdir. Baxın, bu bir diametrdir. Yəni, nəyə bərabərdir? 2 R-ə bərabərdir. Çünki radius R-dirsə, bu da R-dir. 2 R-dir bütövlükdə. Baxın, qarşı tərəfləri bir-birinə bərabər oluraq həmişə düzbucaqlıda. O zaman burada R-dir. Deməli, mənim N-im nə qədərdir? 2R. Bunu bildik. Vurulsun. Bəs mənim uzunum nə qədərdir? Uzun buradır. Baxın, bu da bir diametrdir, elə deyil yenə. Deməli, diametrim 2R idi. Plus bu diametr. Uzun nə oldu? Baxın, bu hissə oldu. Bu düz xəttin bütövlükdə bunun uzunu oldu. Yenə qarşı tərəflər bərabərdir. 2R burada, 2R burada. 4R. Uzun da oldu 4R. Bunu bildik. 2R 4R vuranda nə alınır? 8R alınmış olur. Deməli, mən baxıram ki,
Erin qiyməti nə idi bizdə? A bölünsün 3 idi. Gətirib yerinə yazıram. 8 vurulsun A bölünsün 3. Bizə nəyi verdi? 8A bölünsün 3 verdi. Və baxırıq ki, belə bir cavabımız yoxdur. İndi nə edə bilərik? İndi verilmiş variantların hansından bu cavab alınır, onu tapa bilərik. Və ya mən bu 2R-lə bu 4R-i bəri başdan parçalaya bilərəm. Baxın, N 2R-dir. 2 vurulsun. R-in qiyməti nə idi? A bölünsün 3 idi. A bölünsün 3. Daha sonra vurulsun. 4R. 4 vurulsun. R yenə A bölünsün 3 idi. A bölünsün 3. İndi gəlin görək hansı uyğundur. Baxın, A bölünsün 3 vurulsun 2. A bölünsün 3 vurulsun 4. Və bunların hasili. Deməli, tamamilə doğru olacaq hansı variantdır? A variantıdır. A bölünsün 2 var. Amma baxın, mən 2-yə bölməmişəm, 3-ə bölmüşəm. B variantı yanlışdır. A bölünsün 3 bir dəfə var. İkinci dəfə yoxdur. Axı, mən N-i də uzununda bölmüşəm axı. Yəni, hər ikisində var bu. S yanlışdır. Yenə baxın, bölmə əməliyyatı bir dənədir. Burada 4-ə bölmüşəm. Axı, mən 3-ə bölürəm. Deməli, bu da yanlışdır. Doğru cavabımız olur A variantı. 37-ci suala baxırıq. Dairəvi diaqramda həftə sonu bölgələrə səyahət edən sərnişinlərin paylanması təsvir olunmuşdur. Gəncə Daşkəsən zonasına gedənlərin sayı ilə Şəki-Zaqatala və Dağlıq Şirvan zonasına gedənlərin ümumi sayı bərabərdir. Gəncə, Daşkəsən və Lənkəran-Astara, eyni zamanda Dağlıq Şirvan zonalarına gedənlərin sayının ədəd ortasını tapın. Deməli, bizdə nələr ədəd ortasını istəyir? Gəncə, Daşkəsən, Lənkəran-Astara və Dağlıq Şirvan zonalarına gedənlərin sayının ədəd ortasını. Aha, ədəd orta nədir? Ədəd ortanı tapmaq üçün yazıram, ədəd orta. Ümumi cəmi bərabərdir, ümumi cəm bölünsün say. Yəni, hamısını tapıb saya böləcəm. Bu şəkildə ədəd orta müəyyən edəcəyik. İlk cümləmdə yazılmışdı ki, Gəncə Daşkəsən, yəni baxın bu hissədir, buradan işarədən bilinir. Gəncə Daşkəsən zonasına gedənlərin sayı ilə Şəki-Zaqatala və Dağlıq Qarabağ zonasına gedənlərin ümumi sayına bərabərdir. Yəni, Gəncə harada yazılmış? Daşkəsən, Şəki-Zaqatala, Dağlıq Qarabağ. Deməli, Şəki-Zaqatala haradaydı bizdə? Burada və Dağlıq bizdə nə idi o? Qarabağ idi, Şirvan idi. Şirvan. Bu ikisinin cəminə bərabərdir. Mən buna A yazıram, buna B, buna da C. Yəni A bərabərdir B plus C. Bu qalsın burada ki, yadımızdan çıxmasın. Davamında nə yazılmışdı? Aha, mən bunların sayını indi hələ ki gəlin müəyyən etməyə çalışacağım. İndi həftə son bölgələrə səyahətdən şənliklərin sayı ilə bağlı qrafikimiz verilib burada. 270 nəfər buradadır. 14-də 1 hissə buradadır. 14-də 4 hissə buradadır. Bunların hər biri ümumi dairəvi diaqramın hissələridir. Gəlin ilk növbədə bu x-in nəyə bərabər olduğunu müəyyən edək. Baxın, x bizdə Dağlıq Şirvandır, C-dir. 270 nəfər də Şəki-Zaqataladır, B-dir. Bu 14-də 4-də bizdə Gəncə Daşkəsən də A-dır. Gətirib yerinə yazıram. Deməli, A, yəni 14-də 4, x. X da bizdə nə olsun? X olmasın, olsun Y. Fərqi yoxdur. Və ya B. Və ya əhali. Necə yazılmaq istəsəz yaza bilərsiniz. Yəni turist T yazıram. Mən yaxşısı rahat başa düşəsiniz deyə. Ümumi turistlərin sayı olsun T. Onun 14-də 4 hissə tutaq gedib Gəncə Daşkəsənə. 14-də 4 T bərabərdir. B neçədir bizdə? 270. Plus C neçədir? X nəfərdir. Plus X. Bunları bildik. İndi mən bu x nəfəri tapmaq üçün nə edirəm? X nəfər bərabərdir. 14-də 4T bərabər 14-də 4T çıxılsın 270-ə. Bu oldu x-in həcmi. Bunu buradan yazıram, qalsın burada. 14-də 4T çıx 270. İndi digər tərəfdən baxaq görək nəyə bərabərdir. Deməli, 14-də 1 hissəsi buradadır, 14-də 4-ü burada, 14-də 3-ü burada, 14-də 1-i burada. Nə qədər edir? 14-də 5, 8, 9. 14-də 9 isə məlumdur, görünür. 14-də 9 T'miz görünür. Geri nə qalır? 14-də 5 T'miz qalır. Çünki hissələrin hamısının cəmi nəyə bərabər olmalıdır? 1-ə bərabər olmalıdır. Yəni 14-də 14-ə bərabər olmalıdır. Mən 14-dən 14-də 9 çıxanda nə alıram? 14-də 5 alıram. Bunu bildim. Deməli, 14-də 5-dir də geri qalanların ümumi hissəsidir. Geri qalanlar hansılardır məndə? Bir bu x nəfər yazılan tapdım ki, 14-də 4T'dir. 14-də 4T plus, daha doğrusu minus 270'dir. Bir də bu 270 nəfərdir. Plus 270.
Bərabər olur nəyə? Geridə qalanların hissəsinə. Biz burada kiçik bir yanlışlığa yol verdik. Doğru adlandırmadıq bir hissəni. Hansı hissədə doğru adlandırmadığım hissə bu x nəfər olan hissəsidir. Bu bizdə Lənkəran Astaradır. Dağlıq Şirvan deyil. Dağlıq Şirvan bizdə baxın rəng biraz fərqlidir. Bu hissədir, yuxarıdakı hissədir. Yəni o zaman yenidən baxmış olsaq buna, A bizdə nə idi? Daşkəsən, Gəncə Daşkəsən idi. Yəni 14-də 4T bərabər idi. B pürüt C. Bizdə B haraydı? B buraydı. 270 C də buraydı. Şəki-Zaqatala 270 nəfərdir. Rənglər doğru olsun. Bəli, 270 nəfər plus. Dağlıq Şirvan isə 4-də 1 x idi. Və ya daha doğrusu 14-də 1 T idi. Buradan 14-də 4T'dən 14-də 1 T'nin çıxanda nə qalır? 14-də 3 T bərabərdir 270-ə. T bərabərdir. T'ni tapmaq üçün, yəni ümumi turistlərin sayını tapmaq üçün 270'i biz nə edəcəyik? Böləcəyik 14-də 3-ə. Bölmək tərsinə vurmaq deməkdir. Yəni 3-də 14-də vuracağıq birbaşa. Burada ixtisarlarımızı aparsaq burada qalır 90. Yəni T bərabər olur. Ümumi turistlərin sayı nəyə bərabər olur? T bərabərdə 90 vurulsun 14-ə. Bu da bizə neçəni verəcək? 0, 6, 3 yadda 12. 1260'ı verdi. İndi bir-bir onları tapacağıq və sonra ədəd ortasını hesaplamış olacaq. Gəlin bir-bir hesablayaq. Ədəd ortada nəyə bərabərdir? Baxın, hamısını toplayıram. A plus B plus C. Neçə dənə yerdə, ərazi, zonada? 3 dənə. Bölürəm 3-ə. Bu ədəd ortadır. İndi gəlin birinci A-nı tapaq. A nəyə bərabərdir? A 14-də 4 hissədir. Burada qeyd etmişik. Yəni 1260'ın 14-də 4-üdür. İndi bunu tapmağa çalışsaq. İxtisarlarımız gedəcək burada. Son nəticəni yazıram. Birbaşa çox vaxtımız yetməsin. 360 alınacaq. Deməli 360 oldu A-nın qiyməti. Bu hissəni silirəm. Bərabərdir. 360 plus B-ni tapaq. B bizdə 270 nəfərdir. 270 nəfər plus və təbii ki C. Dağlıq Şirvan 14-də 1 hissəsi. Yəni 1260'ın 14-də 1 hissəsi. Bu da elə bizə neçəni verir? Səhv etmirəmsə, bəli 90'ı verəcək. Bunu bildik. Deməli 90 da bu. 3'ünün cəmini böləcəm 3'ə. Yəni onların sayını. Hesaplamış olsaq buradan nə alınır? Deməli 630 və 720 bölünsün 3. Bu da bizə verəcək 2 dəfə 240 vermiş olacaq. Hər hansı bir hissədə yanlış hesaplamadıq ki, bir dənə diqqətlə baxaq. 240 alınır əslində. Burada hər hansı bir problem yoxdur. Bir daha baxaq, sualda tam olaraq bizdən hansılar istəyirdi? Gəncə Daşkəsən, Lənkəran Astara və Dağlıq Şirvanı istəyirdi. Bizlərə deyil. Lənkəran Astara və Dağlıq Şirvan istəyirdi. Lənkəran Astara bizdə haraydı? Bu x nəfər olan hissəydi. Yəni indi birinci bu x-i hesablayaq. Biz burada ABC hesabladığımız tamamilə fərqlidir. Biz ABC nələri hesaplamışıq? Şəki-Zaqatala, Dağlıq Şirvan və Gəncə Daşkəsən. Burada sadəcə bölgələri bir-birinə qatdıq deyə fərqli cavab aldıq. Bizim aldığımız cavab hansıdır? Dağlıq Şirvan, Şəki-Zaqatala və Gəncə Daşkəsənin orta ədəd ortasıdır. Bizdən isə hansıların ədəd ortasını istəyir? Gəncə Daşkəsən, Lənkəran Astara və Dağlıq Şirvan istəyir. Burada bizdə Gəncə Daşkəsən nə qədər idi? Onu tapmışdıq biz. Neçə tapmışdıq? 360 tapmışdıq. Plus, daha sonra Lənkəran Astara harada? Bu x nəfərdir. X hələ ki saxlayıram. Yazacağıq x birazdan. Və Dağlıq Şirvan. Dağlıq Şirvan hansı hissədir? Baxın bu C idi. 14'də 1. 14'də bizə neçə vermişdi? 90 vermişdi. Plus 90 plus. Gəlin indi x hesablayaq. X-i necə hesablayacaqdıq? Baxın, x hesaplamaq üçün bunların hamısının cəminin biz bilirik ki, nə qədər olduğunu bilirik. Nə qədərdir? 1260'dır. Bunu bildik. Daha sonra baxın 1260 bunların hamısının cəmidir. 14'də 1, 14'də 4, 14'də 5, 14'də 8, 14'də 9'u verdi. Deməli 14'də 9 T plus bizdən isə və ya T'nin əvəzini tapmışıq artıq. 1200 neçə edir? 60 edir. Bu bizdə bunun hamısının cəmidir. Plus 270 nəfər. Yəni bu hissə. Plus sondakı x bərabər olur neçəyə? Bütün turistlərə. Yəni 1260'a. Bu tənlikdən x-i tapaq. Diqqətli olmalıyıq. Çox diqqətli olmasaz, baxın, cavabı əslində tapa bilməyəcəksiniz və ya vaxtınız gedəcək. Hansı ki bu sualda bizim getdi. Çünki burada bizdə Lənkəran Astara istəyir, amma biz cavabda nəyi hesablayırdıq? Şəki-Zaqatalanı hesablayırdıq. O zaman 240 alınırdı və görəcəkdik cavab variantlarında yoxdur və ya olsa da yanlış cavab götürmüş olacaqdı. Ona görə diqqətli olmaq lazımdır. Nə soruşduğuna diqqət yetirmək lazımdır. İndi bunu hesaplamış olsaq buradan nə alınır?
Deməli 1260-ın 14-də 9 hissəsi birbaşa bizə verəcək neçə? 90, 90, 90, 810. 810 plus 270 plus x bərabərdir 1260-a. Buradan bizə verəcək 1080 plus x bərabərdir 1260. Buradan da x bərabər olacaq 1260-dan 1080 çıxanda 180. Deməli x də bizdə neçə nəfər oldu? 180 nəfər oldu. Gətirib onu da yazırıq 180 nəfər. Yəni Lənkəran asları oldu 180 nəfər. Daha sonra nə edirik? Ədədi ortanı tapmaq üçün 3 dənə zon olduğu üçün bu aldığımız cavabı 3-ə bölürük. Bu bizə neçəni verəcək indi? 360, 90. Bu bizə verir 450-ni. 450, 180 burada 550, 630. Hamısının cəmi. 630'u da biz 3'e böləndə 210 almış olacağıq. Deməli bu üçün ədəd ortası nə oldu? 210 olmuş oldu. Baxın 240 cavabı olsa bunu götürsəz yanlış olacaqdı. Çünki biz artıq yanlış ədədləri hesaplamışdıq. Ona görə çox diqqətli olmaq lazımdır sualda. Növbəti 38-ci suala keçirik. Yazılıb ki, saat 10:00-da başlayan motorlu qayıq yarışın iştirakçıları əvvəl göldə 46 km, sonra isə həmin gölə tökülən axma sürəti 4 km/saat olan çayda 95 km yol qət etməlidir. 17:00-da iştirakçılardan biri finiş xəttini birinci keçərək qalib oldu. Birinci yerə çıxmış motorlu qayığın öz sürəti və axın ilə olan sürəti cəminin rəqəmləri cəminin 3 mislini tapın. Biraz uzun bir sualdı, amma hissə-hissəsi tapa biləcəyik. Düsturumuzu bir kənardan yazıram. Düstur nəyə bərabərdir? S bərabərdir V vurulsun T. Burada S gedilən yoldur. Yol. V sürətdir. Sürət. T isə zamandır. Vurulsun zaman. Yəni yol bərabərdir. Sürət vurulsun zaman. Məsələn yazılıb ki 46 km göldə hərəkət etdi. 46 bizdə yol olar o zaman. 46 bərabər olar. Mən artıq sürəti və zamanı bilmirəm. V vurulsun T. Bu şəkildə yazarıq. Daha sonra isə davamında 95 km-də çayda hərəkət edib. Yəni bu zaman növbəti yolumuz 95 km bərabərdir. İndi burada bir məsələ var. Əslində sualda kiçik bir əskiklik var. Burada göstərməli idi ki, bizə çayın axını istiqamətindən gedir, çaya qarşı mı gedir? Ora töküləndən söhbət gedirsə, yəni çayın axınına qarşı hərəkət etmiş olacaq. Bu zaman çayın axınına qarşı hərəkət edirsə, çayın axın sürəti motorlu qayığın öz sürətdə mənfi təsir göstərəcək. Öz sürəti V idi. Çayın axın sürəti 4'dür. Yeni sürətimiz nə olur? Mənfi təsir göstərirdi V-4 olmuş olur. Bu yeni sürətimizdir. Zamanı yenə bilmirəm. Buna da yazıram T2. Buna da yazıram T1. Hələ ki. Və bilirəm ki, son nəticədə 17:00-da finiş xəttini birinci keçib. Hər hansı biri. Neçə saat yolda olub? 7 saat yolda olub. 10:00-dan 17:00-a qədər tam olaraq neçə saat edir? 7 saat. Deməli, bunun biri T1-dirsə və ya T-dirsə, T2 nəyə bərabər olacaq? 7 çıxılsın T-yə. Yəni ümumi yol zamanımız çünki T-dir. 7-dən T çıxanda da digər hissəyə qalmış olur. Digər hissəyə qalan zamanımız olmuş olur. Bu da oldu ikinci zamanımız. Bunları bildik. Burada tənliklərin birinə biraz diqqətli olaq. Baxın, sonunda axın ilə olan sürətlə söhbət gedib. Əslində bunu tam aydın bizə göstərməli idi ki, axın istiqamətində mi hərəkət edib 95 km ya axına qarşı mı? Amma axın ilə sürətini soruşursa, böyük ehtimal axın istiqamətində hərəkət edib. Əgər axın istiqamətində hərəkət edirsə, o zaman bizim nə olacaq? Sürətimiz V+4 olacaq. Qayığın öz sürəti bir də axının, yəni çayın axın sürəti olacaq. Axına qarşı getsə V-4 olardı. Amma axın ilə sürətini soruşursa, deməli nə olacaq? V+4 olmuş olacaq. Bu tənliklərdə 2 dənə dəyişənimiz var da, işimiz biraz çətindir. Amma başqa cür daha sadə yolla gedə bilərik. Başqa necə gedə bilərik? Məsələn, T nəyə bərabərdir bizdə? Zaman nəyə bərabərdir? Daha doğrusu ixtiyari bir düsturumuzda S bərabərdir VT düsturunda T bərabərdir S bölünsün V-yə. Bunu bilirik. Bunları ayrı-ayrı hesaplamaq olar. Məsələn, T1 üzrə hesaplamaq olar. T1 biz bilmirik başlanğıcda nə qədərdir, elə deyil. Amma bizdə başlanğıcda gedilən yol nə qədərdir? 46'dır. Yəni burada yerinə yazsaq, T1 bərabər olacaq 46 bölünsün, sürətim nə qədərdir bilmirəm. V-yə. Bəs T2 nəyə bərabər olmuş olacaq? T2 isə bərabər olacaq yenə eyni qaydada.
İkinci yolumuz nəyə bərabər idi? 95 bərabər idi sürət vurulsun zaman. Sadəcə burada həqiqətən çox incə bir nüans var ki, bunda diqqətli olmalıyıq. Hətta ikisini də yoxlamağınızı tövsiyə edirəm. V-4-ü və V+4-ün ikisini də yoxlamaq lazım olacaq. Çünki konkret olaraq sualın şərtində bunu göstərməyib ki, axın istiqamətinə mi hərəkət edir, axına qarşı mı? Gəlin bir dəfə V+4-lə yoxlayaq. Hər hansı bir nüansda problem yaranmış olsa V-4-lə yoxlayarıq. Deməli, bu zaman bizim düsturumuz nəyə bərabər olmuş olacaq? Baxın, S95-dir, V vurulsun T-dir. T-ni tapmaq üçün S-i V-yə bölürdük. Yəni, bu halda 95-i böləcəyik yeni sürətə. Yeni sürətimiz də nə idi? V+4 idi. Biz buradan aldığımız bu tənliyi həll etməyə çalışsaq, təəssüf ki, V-nin konkret bir qiymətini ala bilməyəcəkdik. Artıq burada V-nin bu konkret qiymətini ala bilməyəndə biz başa düşməli idik ki, axın istiqamətində hərəkət etməyib. Axına qarşı hərəkət edib. Axına qarşı hərəkət etdiyini yaxşı, belə başdan hardan tutmaq olardı? Gölə tökülən deyirsə, deməli biz sanki göllə hərəkət edirik. Sonra buradan da baxın gölə bir çay tökülür. Daha sonra bu çayla əksinə davam edirik. Buradan təxmini olaraq onsuz tutmaq olardı. Bu zaman düsturumuz necə olacaq? Çayın axınına qarşı hərəkət olur deyə bizim yeni sürətimiz V-4 olmuş olacaq. O halda sadəcə biz burada V+4 yox, V-4 yazırıq və bu tənliyi həll etməyə çalışırıq. Gəlin həll etməyə çalışaq. Bu zaman ortaq məxrəc bunlarda nədir? V vurulsun V-4'dür. Birbaşa vurub açıram, vurub yazıram. 7 vurulsun V vurulsun V-4 bərabərdir. Digər tərəfdən 46 vurulsun V-4 plus 95 vurulsun V. Bu tənliyi alınır. Kvadratlar fərqi, ümumiyyətlə diskriminantla falan bunu gedib irəli çıxmaq olar, amma biraz vaxt ikisidir. Biz biraz sadələşdirəndən sonra özümüz müəyyən ədəd düşünməklə rahatlıqla tapa biləcəyik. Və heç istəməsəz bu qədər uzun da irəli getməzsiniz. Artıq yəni bu alınan tənliyi həll etməzsiniz. Birbaşa buradan da irəliləyə bilərsiniz. Biz onsuz sürətdə tam bir ədəd olaraq almalıyıqsa, 46-nı baxın V-yə bölmüşəm. Buradan bir tam ədəd ortaya çıxmalıdır, elə deyil. 46-yı nəyə bölə bilərəm mən? Artıq düşünəcəm ki, məsələn 2-yə bölə bilərəm, amma V2 olsa burada 2-4 mənası alınır axı. Və ya 46-nı 2-yə bölsəm nə alaram? 23 alaram. Gəlin bu şəkildə yoxlayaq. 7 bərabərdir. 46 bölünsün. Mən V-ni 23 götürmüş olsam, 23 plus 95 bölünsün. V-ni 23 götürmüşdüm. Yəni deyir, V 23 olsa 23-dən 4'ü çıxanda nə qalacaq? 19 qalacaq. Gəlin görək bu bərabərliyi ödəyirmi? Ödəyirsə hər hansı bir problem yoxdur. Burada 7 bərabərdir. 46-nı 23-ə bölsə 2 plus 95-də həqiqətən 19-a bölmüş olsaq 5 9 4 yadda bəli 5 almış olur. Deməli tamamilə doğrudur. Bu halda mən artıq tapıram ki, heç uzatmıram bu qədər, irəli getmirəm. Buradan görürəm ki, V-nin ala biləcəyi qiymət nədir? 23-dür. Deməli V bərabər olur 23-ə. Bunu saxlayırıq. Daha sonra keçirik birbaşa sualın həllinə. Yazıb ki, birinci yerə çıxmış həmin bu motorlu qayığın öz sürəti nə qədərdir? 23-dür. Və axın ilə olan sürəti. Bəs axın ilə olan sürəti nədir? Öz sürətinin üstə çayın axın sürətini gəlirik. Bu zaman V+4'ü hesablayırıq. Axına qarşı yox, axın ilə dediyi üçün üstə 4 gələcək. Bu zaman buradan nə alınacaq? Öz sürəti 23 idi. Üstə 4 gəlsə bu bizə verəcək 27-ni. Axın ilə olan sürəti oldu 27. Daha sonra sürəti cəminin, axın ilə olan sürəti cəminin, rəqəmləri cəminin 3 mislini tapın. İndi bunların sürətləri cəmini hesablayaq. 23 biridir, öz sürətidir. 27 axın ilə olan sürətidir. Bunu toplasaq bu bizə verəcək 50-ni. 50-ni verdi. Daha sonra davamında nə edirik? Cəminin rəqəmləri cəminin nə qədərdir? 5 plus 0 5'dir. Bunun 3 mislini tapmalıyıq. 3 misli nə qədərdir? 5 3'e vuranda 15'dir. Həqiqətən yenə bir uzun sualdır. İstənilən halda suallarınızdan heç olmasa 3-4 dənəsi bu sonda olan suallar kimi biraz vaxt aparan suallar olacaq və diqqət tələb edən suallar olmuş olacaq. Amma əksəriyyəti bu qədər çətin olmur. Yenə də diqqətli olmaq lazımdır. Başa düşmədiyiniz hər hansı bir nüans olduqda dəfələrlə yenidən baxın ki, imtahanda oxşar suallar mütləq şəkildə qarşınıza çıxacaq. Daha sonra 39-cu suala gəlirik. 39-cu sual yazıb ki, 4 otaqlı mənzilin ümumi sahəsi 140 kvadrat metrdir. 4 otaqlı mənzilin ümumi sahəsi 140 kvadrat metrdir. Qeyri-yaşayış sahəsi mənzilin 5'te 1 hissəsini təşkil edir. Birinci otaq qeyri-yaşayış sahəsinin 4'te 3 hissəsini, ikinci otağın isə 5'te 3 hissəsini təşkil edir. Üçüncü otağın sahəsi isə 4-cü otağın sahəsindən 2 kvadrat metr kiçikdirsə, 4-cü otağın sahəsini tapın. Deməli, tənlik qurmağa çalışacağıq.
Ümumi 4 otaqlı mənzilin sahəsi 140-dır. 140 nəyə bərabərdir? Gəlib baxıram ki, qeyri-yaşayış sahəm var, 4 otaqlı mənzilim var. Deməli, ümumi mənzilim 4 dənə otaqdan və qeyri-yaşayış sahəsindən ibarətdir. Yəni, tutaq ki, bu balkondur və s. və daxil müəyyən bir yerdir. Deməli, 140 bərabərdir. Bu qeyri-yaşayış sahəsi plus, daha sonra birinci otaq, otaq 1 plus, daha sonra ikinci otaq, otaq 2, daha sonra davamında nə yazılıb? Baxın, 3-cü və 4-cü otaqlarda onsuz da verilib. Yəni, 4 otaqlı mənzildən söhbət gedirsə, bizim cəmi 4 otağımız olmalıdır. 3-cü otaq və otaq 4, 4-cü otaq. Və bunların hissələr verilib mənə. Yazılıb ki, qeyri-yaşayış sahəsi mənzilin 5də 1 hissəsini təşkil edir. Mənzilim 140-dır. Bunu bilirəm. 140-ın 5də 1-i mənə qeyri-yaşayış sahəsini verir. İndi bunu hesablamış olsaq, bu bizə neçəni verəcək? İxtisarlarımızı aparsaq 2 dəfə 28 alınır, elə deyil buradan. Buradan alınır 28. Deməli, qeyri-yaşayış sahəmiz oldu 28 kvadrat metr. Bu getdi. Sonra, birinci otaq qeyri-yaşayış sahəsinin 4-lü hissəsini təşkil edir. Qeyri-yaşayış sahəm 28-dir. Birinci otaq isə bunun 4-də 3-üdür. Yəni 28-in 4-də 3-ü. Burada ixtisarlar aparanda 7 dəfə 3, 21. Deməli, birinci otaq O1 oldu 21. Bunu da tapdıq. Daha sonra, ikinci otağın isə 5-də 3 hissəsini təşkil edir. Baxın, birinci otaq qeyri-yaşayış sahəsinin 4-də 3 hissəsini təşkil edir. İkinci otağın isə 5-də 3 hissəsini təşkil edir. Yəni, O1 bərabərdir, O2 vurulsun 5-də 3. Mən O1-in nə qədər olduğunu bilirəm. 21 olduğunu tapmışam artıq. Yəni, 21 bərabərdir, O2 vurulsun 5-də 3. Buradan O2 nəyə bərabərdir? O2 bərabərdir, 21 bölünsün 5-də 3. Bölmək tərsinə vurmaq deməkdir. Yəni, 21 vurulsun 3-də 5 deməkdir. İxtisarlar yerində burada qalır 7 dəfə 5, 35. Deməli, O2, yəni ikinci otaq oldu 35. Bunu bildik. Sonra, davamında yazılıb ki, 3-cü otağın sahəsi isə 4-cü otağın sahəsindən 2 kvadrat metr kiçikdir. Yəni, O3 bərabərdir, O4 çıxılsın 2-yə. Bunu da bildik. Mən 4-cü otağı tapmalıyam. Artıq nə edirəm? Bu hissələri onsuz tapmışam. O3-ün nəyə bərabər olduğunu bilirəm. O3 bərabərdir, O4 çıxılsın 2. İndi hamısını toplayacağıq biz. 140 bərabər olacaq. 28, 21. Bu bizə verdi neçəni? 49-u. 35 burada. 79, 84. 84 burada çıxılsın 2 var. 2 çıxanda 82. 82 çıxılsın. O4, O4. 2 vurulsun O4'ə. Yəni, bu tənliyi biraz sadələşdirdim. Biraz sürətli getmiş ola bilərəm. Siz hissə diqqətli hesablayın mütləq şəkildə. İndi 140-dan da burada 82 çıxanda bu bizə verəcək neçəni? 58-i. Yəni 58 bərabər olacaq 2 vurulsun O4'ə, yəni 4-cü otağa. Buradan da O4 bərabərdir 58 bölünsün 2, yəni 29-a. Deməli, mənim 4-cü otağımın sahəsi nə qədərdir? 29 kvadrat metrdir. Bu çox çətin deyildi. Əsas məsələ sadəcə bu tənliyi qurmaq məsələsidir. Tənliyi qursaz o qədər də çətin olmayacaqdır. Sonuncu sualımız biraz uzundur. Bu tip suallar adətən vaxt aparan və nisbətən qarışıq olur, amma diqqətli hesablasaz, cümlə oxuduqca qursaz o qədər də çətin olmayacaq. Yazıb ki, aralarında 960 km məsafə olan A və B məntəqəsindən qarşı-qarşıya göy və qırmızı rəngli eyni sürətli iki avtomobilin hərəkət etməsi hissə quraq. Bura olsun A, bura olsun B. Qarşı-qarşıya 2 dənə avtomobil hərəkət edir və sürətləri eynidir. Və 15:00-da iki məntəqə arasında yolun yarısında görüşmələri planlaşdırıldı. Ümumi məsafəm nə qədərdir? 960-dır. Ümumi məsafəm. Yolun yarısında görüşmədilər. Tam ortasında. 960-ın yarısı, yəni 2-yə bölsəm buradan bizə nə alınacaq? 480 alınmış olacaq. Yəni bura 480-dir, burada 480-dir. Davamında yazılıb ki, göy rəngli avtomobil 9:00-da B məntəqəsinə tərəf hərəkətə başladı. B-yə tərəf deyirsə A-dan çıxıb B-yə doğru gəlir. Yəni göy buradan çıxır, sağa doğru hərəkət edir. 9:00-da hərəkətə başlayır. B məntəqəsinə tərəf hərəkətə başladı və yolun 3/1 hissəsini getdi. 960-ın 3/1-ni hesablayacağıq biz indi ilk növbədə. Bu bizə verəcək neçəni? 320-ni. Deməli, 3/1 hissəsini gedir. Yəni 320 km getdi. Həmin vaxt B məntəqəsindən qırmızı rəngli avtomobil A məntəqəsinə tərəf hərəkətə başladı. Həmin vaxt
3'də 1-ni getdi. Baxın, bunlar eyni anda çıxmayıblar burada. Müxtəlif anlarda çıxıblar. Ona görə diqqətli olmalıyıq. 320 kilometrini getdi. Bu zaman deyir ki, həmin vaxt B məntəqəsindən qırmızı rəngli avtomobil A məntəqəsinə tərəf hərəkətə başladı və bu həddi gərdə B-dən A-ya doğru hərəkətə başlayır. O 2 saat 30 dəqiqə yol getdikdən sonra yoldaşını götürmək üçün dayanacaqda dayandı. 2 saat 30 dəqiqə bu yolda olur. Bunun biz məsafə olaraq tapmalıyıq ki, nə qədər məsafədir. Burada bir nüansda diqqətli olaq. Əvvəldən bir nüansı yaddan çıxartdıq. Baxın, öz yolunun 3'də 1 hissəsini deyirdi. Elə deyil, öz yolu nə qədər idi? 480 idi. 480-in 3'də 1 hissəsini gedir. Buna da diqqət yetirməliyik. Yəni 320 km yox, yəni 960-ın 3'də 1 yox, 480-in 3'də 1-i. Bu da bizə neçəni verəcək? 480-in 3'də 1-ni hesabladıqda bu bizə verəcək 160-ı. Deməli 160 km gedir. Amma bir məsələ var ki, göy rəngli avtomobil ümumiyyətlə dayanmır. Qırmızı rəngli avtomobil isə dayanır bir yerdə. Dayandıqdan sonra davamını oxuyaq, daha aydın nələr etməli olduğumuzu biləcəyik. 2 saat 30 dəqiqə yol getdikdən sonra yoldaşını götürmək üçün dayanacaqda dayandı. Tutaq ki, gəldi, burada dayandı. Göy rəngli avtomobil isə hərəkətə başladığı andan dayanmadan, baxın, dayanmadan hərəkət edir və sürətini dəyişmədən hərəkət edərək təyin olunan vaxtda görüş yerinə çatdı və qırmızı rəngli avtomobil gözləməyə başladı. Yoldaşını gözləyərkən 30 dəqiqə vaxt itirən qırmızı rəngli avtomobilin sürücüsü yoldaşı gələndən sonra göy rəngli avtomobilin sürücüsünə zəng edərək görüş yerinə təyin olunan vaxtdan 1 saat 30 dəqiqə gec çatacağını bildirdi. Yoldaşı ilə görüşdükdən sonra qırmızı rəngli avtomobil sürətini nə qədər artırmalıdır ki, dediyi vaxtda görüş yerinə çatsın. Deməli, biz nəyi tapmalıyıq? Həqiqətən uzun və yorucudur, amma diqqətli olsaq çox ağır olmayacaq. Bu 2 saat 30 dəqiqə burada gözləyir. Bundan sonra sürətini artırmalıdır ki, zəng vurandan sonra ona dediyi vaxtda bura çata bilsin. Biz bu zaman, baxın, bu məsafədə sürətini nə qədər artırmalı olduğunu tapacağıq. İndi gəlin hissə yazaq. Deməli, saat 9:00-da 160 km məsafəsini qeyd edib, bu 480-in. Saat 15:00-da da dediyi məntəqəyə çatıb. Çünki nə gözləməyib, nə sürətini dəyişməyib. Deməli, dediyi vaxtda ora çatacaq göy rəngli avtomobil. Bu zaman 9:00-dan 15:00-a qədər neçə saat vaxt keçib? 6 saat vaxt keçib. 6 saat ərzində nə qədər yol qət edib? 9:00-da artıq 160-ını gəlib. Geri nə qədər qalıb? 480-dən sanki biz burada 160-ı çıxacaq. Bu bizə verəcək 320-ni. Deməli, geri qalıb 320 kilometri. 320 kilometrin, baxaq doğru hesabladıq mı? 420, 480, bəli. 320 kilometrin nə qədər vaxtda qət edib? 6 saata. Düsturumuz bu şəkildədir. S bərabərdir V vurulsun T. Mənim, baxın, 160-a qədər gəlmişəm, 160 kilometrini. Geri 320 kilometrim qalıb. Göy avtomobildəyim. Yəni, geri qalan yolum 320 kilometrdir. Mənim sürətim nə qədərdir bilmirəm, V-dir. Zamanım nə qədərdir? Saat 9:00-da, baxın, buradayım. 9 tamamında buradayım. Saat 15 tamamında isə buradayım. Yəni 6 saat zaman ərzində gəlmişəm. 9 tamamında buradayım, 15 tamamında buradayım. 6 saat ərzində bu qədər yolu gəlmişəm. Yəni zamanım da 6-dır. Buradan artıq mən V-ni tapa bilirəm. V bərabərdir. 320-ni mən bölürəm burada neçəyə? 6-ya. Yenə bir hissədə tam diqqətli olmalıyıq. Baxın, burada cümlələr çox uzun da itiririk hissə. Yazıb ki, göy rəngli avtomobil 9:00-da B məntəqəsindən hərəkətə başlayır. B məntəqəsinə doğru hərəkətə başlayır. Yəni əslində 9 tamamda buradadır hələ. 9-da hərəkətə başlayırsa, 15:00-da görüşəcəklərsə, 6 saat ərzində bu əslində 320 km məsafə qət etmir. Elə 480 hamısını qət edir. Yəni biz artıq bir yerə gələndən sonra 6 saat vaxt sərf etmirik. Elə başlanğıcdan 6 saat vaxt sərf etmişik. Çünki onsuz da burada qeyd olunub ki, göy rəngli avtomobil 9-da B məntəqəsinə doğru hərəkətə başlayır hələ. Bu halda 6 saat ərzində bu nə qədər yol getmiş olacaq? Ümumi öz yolu 480-dir. 480 bərabər olur, sürəti bilmirik. V vurulsun 6-ya. Buradan da alırıq ki, V bərabərdir 80-ə. Yəni, avtomobillərin hər ikisinin normalda sürəti 80 km/saatdır. Bunu bildik. Bura qədər bir problem yoxdur. Mən indi digər tərəfdən onu bilirəm ki, B məntəqəsindən hərəkətə başlayan avtomobil nə qədər vaxt qət edib, yolda olub? 2 saat 30 dəqiqə. 2,5 saat yolda olub. Düsturumuz da budur. S bərabərdir. V vurulsun T. Mən T-ni bilirəm 2,5-dir. V-ni bilirəm nə qədərdir? 80-dir. Elə deyil, 80 tapmışıq, bəli. Vururam 80-ə. Gəlin görək, o dayanana qədər nə qədər yolda olub. Deməli, 25 burada vurulsun 8 alınır. 25-i də vursaq 8-ə, 8-də 5, 4 yadda, 16, 4, bu 200. Deməli,
200 kilometr məsafə qət edib 480 ümumi bu yol. Öz yolu 480-dir. 200-ünü qət edib gəlib bura. Geri nə qədər qalıb? 280 qalıb. Geri qalan yolu 280 kilometrdir. İndi davamında nə yazılıb? Bir daha oxuyaq. Çünki çox qarışıqdır. Hissələr yaddan çıxır. Daha sonra yazılıb ki, göy rəngli avtomobil yol getdikdən sonra yoldaşını götürmək üçün dayanacaqda dayandı. Və daha sonra burada yazıb ki, qırmızı rəngli avtomobil gözləməyə başladı. Yoldaşını gözləyərkən 30 dəqiqə vaxt itirən qırmızı rəngli avtomobilin sürücüsü yoldaşı gələndən sonra göy rəngli avtomobilin sürücüsünə zəng edərək görüş yerinə təyin olunan vaxtdan 1 saat 30 dəqiqə gec çatacağını bildirdi. Normalda nə qədər vaxta çatmalı idi? 6 saata çatmalı idi, elə deyil. İndi isə 1 saat yarım gec, yəni 7,5 saata çatmış olacaq. Biz indi digər avtomobilin geri qalan zamanını tam olaraq dəqiqləşdirəcəyik və necə dəqiqləşdirəcəyik? Bir nüans var idi burada. Yazılmışdı ki, saat 9-da B məntəqəsinə tərəf hərəkətə başladı. Yolun 3/1 hissəsini getdi. Həmin vaxt, baxın, 3/1-ni getdikdən sonra digər yola başlamış olur. İndi digəri nə vaxt yola başlayıb? Baxın, 160 kilometrini getdikdən sonra yola başlayıb. Normalda mənim sürətim nə qədərdir? 80-dir. Yəni 160 S bərabərdir VT düsturunda. 160 bərabərdir. Və bizdə neçə idi? 80. 80 olsun nə qədər vaxta getməlidir? 2 saata getməlidir. Elə deyil bu 160 kilometri. Yəni 3/1-ni 2 saata gedir. 2 saat getdikdən sonra bu hərəkətə başlayıb sağdan sola doğru. Yəni bu hərəkətə saat neçədə başlayıb? 9 saat 9-da hərəkətə başladı A'dan çıxan avtomobil. 2 saat keçdi, saat oldu 11. 11-də 160 km yol getdi. Deməli bu da saat 11-də hərəkətə başlayır. Yəni ondan 2 saat sonra. 11-də hərəkətə başlayır və bu nə qədər yol getmiş olur? Neçə saat yol getmiş olur? 2 saat 2,5 saat və ya 2 saat 30 dəqiqə. 11-də hərəkətə başladı 11:00-da. 2 saat 30 dəqiqə üstə gəlirəm. Bu bizə neçəni verir? 13:30 vermiş olur. Deməli 13:30-da gəlir, dayanacaqda dayanır. Daha sonra yoldaşını nə qədər gözləyir? 30 dəqiqə yoldaşını gözləyir. Olur nə qədər? 14:00. 14:00-da isə bu yenidən hərəkətə başlamış olacaq. Və ən birinci danışdıqları vaxt nə idi? Danışdıqları vaxt 15:00 idi. Bu isə demişdi ki, mən 1 saat 30 dəqiqə gecikəcəm. Yəni normalda 15:00-da çatmalıyam. 1 saat 30 dəqiqə geciksəm, mən normalda neçədə çatmalı olacam? 16:30-da çatmalı olacam. Deməli, 16:30-da ora çatmalıyam və saat 14:00 oldu. Neçə saatım qalıb? 16:30-dan bu 14:00 çıxanda 2 saat 30 dəqiqə, yəni 2,5 saat qalır. Deməli bu avtomobilin geri qalan müddəti 2 saat yarıma qət etməlidir. İndi gəlin davamını hesablayaq. Düsturumuz yenə yadda saxlayın. S bərabərdir VT-dir. Geri qalan yolum 280-dir. Yəni 280 bərabərdir. Sürətim nə qədərdir? Bilmirəm sürətim. Axı sürətimi artırmalıyam ki, bu zaman ərzində ora çatım. Bilmirəm və yazıram. Zamanım nə qədərdir? 2 saat yarım vaxtım qalıb. Yəni 2,5 saat vaxtım qalıb. Buradan V bərabər olur neçəyə? 280 bölünsün 2,5-ə. Buradan vergüldən azad olmaq üçün hər iki tərəfə həm sürət həm məxrəci 10-a vura bilərsiniz. Yəni bunu belə yaza bilərsiniz. 2800 10-a vurdum, bölünsün 25 şəklində. Bunu hesaplamış olsaq, 28-də bir dəfə, daha sonra 30-da, yəni bir dəfə, 50-də də 2 dəfə, 112 alınmış olacaq. Deməli, mənim yeni sürətim 112 km bölünsün saat olmalıdır. Amma mənim cavabım 112 deyil. Baxın, yenə 112-ni götürsəz yanlış olardı. Burada yazılmışdı ki, səhv etmirəm, səhv xatırlamıramsa. Baxın, nə qədər artırılmalıdır? Bəli, nə qədər artırılmalıdır yazılmışdı. Deməli, normalda öz sürəti ən başlanğıcda 80 idi. Bunu ən başlanğıcda tapmışdıq. İndi isə artırdı, oldu 112. Deməli, nə qədər sürətini artırdı? 32 kilometr artırmış oldu. Cavabımız olacaq C variantı. Həqiqətən biraz uzun sualdır, xeyli vaxt aparan bir sual, amma diqqətli olmuş olsaz, hissə yazmış olsaz, elə də çətin olmuş olmayacaq. Deməli, 2023-cü ilin İbtidai sinif müəllimlərinin MIQ imtahanının suallarının izahını vermiş olduq bu videoda. Davamında yenə növbəti günlərdə digər illərində qəbul izahlarından görmüş olacaqsınız. Hər hansı bir hissəni başa düşməmişsə, mütləq rəylər bölməsində qeyd edəcəksiniz. Həmin hissələri növbəti izah videolarında yenidən daha aydın göstərmiş olacağam. Növbəti izah videolarında görüşənə qədər hələlik.